Hər, hər vaxtınız xeyir olsun. Maksimum Test Bankından, e, deməli, e, ikinci e, izahı keçə dalırıq. Kurikulumla aid olan terminlərin e, təsvirinə. E, Onu da deyim ki, yenə keçən videoda da dedim, e, deməli, iylə üçün sertifikasiya imtahanına hazırlıq qruplarımız başlayır kurikulumla əlaqə saxlamaq isteyenlər, qoşulmaq isteyenlər e, deməli 050 867 27 27 nömrəsi ilə əlaqə saxlaya bilərlər. 1-ci sualda baxaq nə deyir. Kurikulumun prinsipinə aid deyil. Deməli, kurikulumda tələb yönümlülük var, nəticə yönümlülük var, şagird yönümlülük var, inteqrativlik var, şəxsiyyət yönümlülük var, amma təklif yönümlülük deyə bir şey yoxuydu. Kurikulum prinsipi yoxuydu. Doğru cavab 1-də C variantıdır. 2-ci e, suala baxırıq. Fən kurikulumunun e, strukturuna aid olmayanı seçin. Fən kurikulumunun strukturuna aid deyil. Deməli, e, sinif üzrə ümumi təhsil nəticələri aiddir, təlim strategiyaları aiddir, fән daxili, e, deməli, fənlər arası inteqrasiya aiddir, qiymətləndirmə aiddir, amma e, dərsdən kənar məşğərlər fən kurikulumuna aid değildi. Doğru cavab ikinci sualda C variantı. Fənlər arası inteqrasiya nədir? 3-cü suala baxırıq. Fənlər arası inteqrasiya. Baxın, bax sualın özündə cavab verilib. Fikir verirsiniz fənlər arası Burda nə demək istəyir? Bir fənnə digər fənn. Deməli burda təbii ki, B variantına fikir verin. 2 və ya daha artıq fənnin əhatə etdiyi anlayış, bilik, bacarıq, prinsiplər sintez edilir. Bəli. 2 və ya daha artıq fənn varsa, bu nə deməyir? Əlbəttə ki, fənlər arası inteqrasiya olacaq. 3-cü sualda doğru cavab B variantıdır. Davam edək 4-cü suala baxırıq. Alt standartda ə, nə deyir? Ə, deyir, alt standartın təhsil strategiyalarının düzgün seçilməsində ə, mühüm rol oynayır funksiyasını izah edən bəndi ə, seçin. Yəni alt standartın dedik 4 dənə funksiyası var. Təhsildə inteqrativliyi təmin edir, təhsilin məzmununun davamlı inkişafını təmin edir və həmçinin biri də var ki, təhsilin strategiyalarının düzgün seçilməsində mühüm rol oynayır. Bunun izahı nədir? Ə, deməli, Ə, bu variant 4-cü suala baxırıq. 4-cü sualda təbii ki burada olacaqdı D variantı. Müəllim hər alt standartın tələbinə uyğun olaraq ə deməli düzgün üsul seçməlidir fəaliyyət usulu. Yəni fikir verisə strategiyalar nədir müəllimlər? Strategiyalar dedikdə nədir? Nə nəzərdə tutulur? Təhsil strategiyaları. Yəni təlimi necə keçəcəyik? Hansı usuldan istifadə edəcəyik? Hansı vasitədən istifadə edəcəyik? Doğru cavabın 4-də D variantı. Yəni təhsil strategiyalarının düzgün seçilməsi dedikdə hər standartın tələbinə uyğun olaraq üsul, fəaliyyət usulu seçməlidir. Bu nəzərdə tutulur. Keçid alağ 5-ci sualı. Aha, indi 5-ci suala baxın. Deyil, fən daxili inteqrasiya nədir? Bu bəlkə ki fənlər arası idi. Bu fən daxili inteqrasiyanı soruşur bizdən. Aha. Deməli, A variantına baxırıq. Deyir müəyyən bir fән üzrə anlaşış, bilik bacarıqların əlaqələndirilməsidir. Bəli, elə A variantı da doğrudur. Çünki fән daxili deyil axı, deyil axı. Müəyyən bir fән üzrə, hansısa bir fənnin daxilində bilik bacarıqların əlaqələndirilməsi fән daxili inteqrasiya adlanır. Yəni fənnin daxilində deyir. Alt standartın funksiyasını seçin. 6-cı suala baxırıq təhsil üsullarının seçilməsini təmin edir. Aha, təhsil üsullarının seçilməsini üzr istəsəm 6-cı sualda deyir əsas standartın funksiyasını seçin. A variantında deyir ki, təhsil üsullarının seçilməsini təmin edir. Xeyr. Bu alt standart bunu təmin edir. Əsas standart yox. Fənlər üzrə formativ qiymətləndirmə aparılmasını təmin edir. Formativ qiymətləndirmə aparılmasını alt standart təmin edir. Təhsil məqsədlərinin müəyyən olunması üçün zəmin yaradır. Bu da alt standartın funksiyasıdır. Təhsil nəticələrini məzmun xətlərinə uyğun olaraq xüsusi şəkildə ifadə edir. Bu da alt standartın funksiyasıdır. Məzmun xəttini reallaşdırmaq üçün istiqamətləri müəyyənləşdirir. Baxın, məzmun xəttini daha da açıqlayır, məzmun xəttindəki fəaliyyəti daha da açıqlayır. Məzmun xəttinin reallaşdırılması üçün istiqamətləri müəyyən edir. Bu əsas standartdır, müəllimlər. Həm də bunu belə yadınızda saxlayın ki, müəllimlər, məzmun xətti birinci yerdə duran ədəddir. Məsələn, 3, 2, 1. Məzmun xətti birinci yerdə duran ədəddir, ikinci yerdə duran ədəd əsas standartdır. Ona görə məzmun xətti ilə bağlı görüləcək bütün işlər əsas standart müəyyənləşdirir, çünki o ondan sonra gəlir. Doğru cavab 6-cı sualda E variantı. 7-ci və 8-ci suala baxırıq. Deməli, kurikulumun əsas xüsusiyyətləridir. Aha, kurikulumun əsas xüsusiyyətləridir xüsiyyətidir 7-ci sualda. Elə A variantı şagirdin şəxsiyyət yönümlünün inkişaf etdirilməsi əsas götürülür. Bəli, kurikulumun əsas prinsiplərindən biri də şəxsiyyət yönümlülüyüdür, yönümlülük idi şagirdin şəxsiyyət yönümlünün inkişaf elətmək. Bəli. Şagirdin şəxsiyyət yönümlünün inkişaf elətmək elə kurikulumun da əsas xüsusiyyətlərinə aiddir. 8-ci suala baxırıq. Fən kurikulumuna aid olmayanları seçin. Məktəbdaxili qiymətləndirmə növləri fən kurikulumuna aidddir. Məzmun xətlərinə aid təhsil nəticələri fən kurikulumuna aidd idi. Amma C dövlət dərslikləri üçün meyarlar kurikulumda belə bir şey, fən kurikulumunda belə bir şey yox idi. Doğru cavab 8-ci sualda C variantı. 9 və 10-cu suala baxırıq. Verilən alt standartın funksiyaları, deməli, verilənlərdən alt standartın funksiyalarını seçin. Gəlin baxaq görək alt standartın funksiyaları hansıdır. A. 1-ci e, təhsil məqsədlərinin dəqiq müəyyən edilməsi üçün etibarlı zəmin yaradır. Bəli, alt standart təhsil məqsədlərinin müəyyən olunması üçün etibarlı zəmin yaradır. 2. Təhsil st strategiyalarının düzgün seçilməsində mühüm rol oynayır. Baxın, bu cümlə düzdür, amma çaşdıran bir məqam var. Həmişə qəbula da salırlar, burada da diqqətli olun. Təhsil strategiyaları yox təhsil strategiyalarının düzgün seçilməsində rolu oynayır olmalıdı. Aha, təhsilin inteqrativliyi təmin edir. 3 doğru. 1 3. Bütün növ qiymətləndirilmənin aparılmasını təmin edir. Xeyr. Məsələn, summativ qiymətləndirilmənin aparılmasını məzmun standartı təmin edir. Ancaq formativ qiymətləndirilmənin aparılmasını təmin edir alt standart. 1 3. Təlimin məzmununun davam inkişafını təmin edir. Doğru. 1 3 5. Doğru cavab. Nə olacaq? D variantı. 9-cu sualda. 10-cu suala baxırıq. Fən kurikulumunda əks olunan hissəni müəyyənləşdirin. Aha, fən kurikulumunda elə A variantıdır. Məzmun standartının şərhi. Bax bu 1-ci dərsdə var taym kitabında. 1-ci e, fəslin sonlarındadır. Bu dərsi oxuyun. Fən kurikulumunda, eee, deməli, əks olunan hissə məzmun standartlarının şərhidir. Davam edirik müəllimlər. 11-ci, 12-ci suala baxırıq. Müəllim səfəvələr dövləti, Şah İsmail Xətayinin mövzusunu keçir. Aha, tarix dərsinə keçir. Aha, Xətayinin Azərbaycan ədəbiyyatında rolundan danışır. Aha, artıq keçdi tarixdən ədəbiyyata. Bu hansı inteqrasiyadır, müəllimlər? Bir fəndən digər fənnə keçdi. Əlbəttə ki, bu fənlər arası inteqrasiya sayılmaqdadır. Doğru cavab A variantı. Bu olacaq nə? fəndəradas inteqrasiya. 12-ci suala baxırıq. Məzmun xətti nədir? Aha, ə, məzmun xətti B variantı. Fənnin ə, deməli əsas məzmununu ifadə edən ana xəttidir, leitmotividir. Aha, aydındır. Ə, doğru cavab B variantdır. Məzmun xətti fənnin məzmun xəttini fənnin əsas məzmununu ifadə edən ana xəttidir. Leyt motividir. Eyni fənn daxilində heç vaxt məzmun xətti dəyişmir. Doğru cavab B. Davam edək, müəllimlər. 13-cü suala baxırıq. Müəllim sinifdə video çarx izlədir. Daha sonra əldə olunmuş informasiya münasibət bildirmək üçün əşyə yazdırır. Bu, ə, deməli, hansı inteqrasiya uyuxundur. Aha. Deməli müəllim sinifdə video çarxı izlədir. Dir daha sonra əldə olunmuş informasiyaya münasibət bildirmək üçün esse yazmağı tapşırır. Aha. Bu fən daxili inteqrasiyadır, müəllimlər fən daxili ünfiq inteqrasiyadır. Yəni müəllim video çarxı izlədir, yəni burada bir fənnin daxilindən başqa yerə çıxılmır. Söhbət bütün inteqrasiya fənninin daxilində gedir ə və buna da münasibət fikir bildirmək istəyir. Deməli, fən daxili üfüqi. Tədris ilinin sonunda şagirdin əldə etməli olduğu bilik bacarıqlarının məcmusu harda öz əksini tapır? Tədris ilinin sonunda şagirdin əldə etməli olduğu bilik bacarıqlarının məcmusu, fikir verisiz müəllimlər. 1 ildir tədris ilinin sonunda. Aha bir ilin sonunda e, deməli bu nədir müəllimlər bir ilin sonunda əvvəlcə əlbəttə ki varsa bu A variantı fənnin siniflər üzrə təhsil nəticələridir. Doğru cavab A variantı. Tədris ilinin sonu deyilsə fənnin siniflər üzrə təhsil nəticəsində özəksin tapacaqdır. 15-ci suala baxırıq. Fən kurikulumunda əsas standart nə üçün dəyişir? Bəli kitabımızda da var idi bu. Əsas standart baxın, əsas standartın tələbinə görə qoyulan bacarıqların formalaşması bitəndə. Məsələn, bax 1-dən 4-ə qədər əsas standart eyni gedir, amma 5-ci sinifdə dəyişir. Səbəb nədir? Artıq burada 1-dən 4-ə qədər lazım olan bacarıqlar şagirdlər formalaşdırılıb bitib, artıq mürəkkəb bacarıqlar lazım olur. Ona görə əsas standart dəyişir. 15-ci sualda doğru cavab olacaq B variantı. 16-cı sual. Fizika fənn müəllimi şagirdlərə layihə tapşırır. Layihədə şagirdə fizika, kimya və biologiyanın köməyi olacaq. Burda hansı inteqrasiyadır, müəllimlər? Aha, layihə tapşırırsa, deməli, ə, deməli bu fənnli həyatla əlaqələndirir. Layihə inteqrasiyan hansı ə, səviyyəsidir? Əlbəttə ki, bu ə, deməli fənnin həyatla əlaqəsidir. Fənlərüstü inteqrasiyadır doğru cavab, yəni layihədə şagird gedir, bunu daha dərindən öyrənir. 17-ci sual. Ümumtəlim nəticələrinə aid deyil. Aha, ümumtəlim nəticələri. Təhsil səviyyələrinə çğun üçün təlimin konkret bir səviyyəsidir. Doğru. Yəni təlim nəticəsi nədir? Əldə olunacaq nəticənin əvvəlcədən müəyyən olunması. B. Məzmun xətləri üzrə verilən təlim nailiyyətinin konkret bir səviyyəsidir. Doğru. C. Ə əv mənimsənilməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş təhsil nailiyyətinin konkret bir səviyyəsidir. Doğru. D. Fənn üzrə öyrəniləcək materialın əvvəlcədən ə, deməli müəyyənləşdirilmiş bir ə, deməli təhsil konkret bir səviyyəsidir. Aha. Xeyr, materialın yox naliyyətin əvvəlcədən müəyyənləşdirilmiş bir təhsil konkret səviyyəsi olmalıdır. Ona görə 17-ci sualda doğru cavab D. E, materialın yox, naliyyətin əldə olunacaq naliyyətlərin əvvəlcədən müəyyən olunmasına xidmət edir. Doğru cavab olacaqdır 17-ci sualda D variantı. 18. Alt standartın funksiyalarını müəyyənləşdirir ə deməli onu uyğunlaşdırırıq. 1. Təlim məqsədlərinin dəqiq müəyyən olunmasıdır. Aha, tərif dəqiq müəyyən olunması üçün etibarlı zəmin yaradır. Burda hansı olacaqdı? Deməli, 2. Təlim strategiyalarının düzgün seçilməsi təlimdə inteqrativliyi təmin edir. 4. Təlimin məzmununun davamlı inkişafını təmin edir. Tamam. Gəlin A B C D-yə baxırıq. Şagirdlərin deyir ki, bilik və bacarıqlarına qoyulmuş dövlət tələbinin səviyyəsi sinifdən sinifə keçdikcə daha da dərinləşir. Daha da dərinləşirsə, deməli burada davamlı inkişaf edir. Doğru cavab deməli 4-də A-dır. Niyə? Çünki davamlı inkişaf var burda. Daha da dərinləşir deyir. B. Dərsin necə təşkil olunacağına aydınlıq gətirir. Aha, dərsin necə təşkil olunacağına aydınlıq gətirirsə, yəni bu strategik hansı strategiyalar seçiləcək, hansı iş usulları seçiləcək, hansı iş formaları seçiləcək, bu təlim strategiyalarının düzgün seçilməsində mühüm rol oynayır. Buna bu uyğundur. Daha sonra, ə, deməli, seyə baxırıq. Ə, deməli, dərs dərs zamanı ayrı-ayrı fənlərdəki mövzuları əlaqələndirmək və öyrənmək üçün mümkündür. Bu nədir müəllimlər? Bu da təlimdə inteqrativliyi təmin edir də ayrı-ayrı fənlərlə əlaqələndirmə bir dənə d də qalır. Dərs üçün təlim nəticələrinin düzgün qoyulmasına imkan verir. Bəli, bu məqsədlərin dəqiq müəyyən olunmasıdır. Nəticələr dedikdə. De. Deməli, birə də d uyğun gəldi. 1d, 2b, 3c, 4d. Uyğun olan variant? Bəli, d variantı. 19-cu suala keçid alaq. 19-cu sualda nədir? Doğru fikri müəyyən edin. Aha. Təhsil proqramında müxtəlif, deməli, fənlər təhsil proqramında müxtəlif fənlər üzrə tədrim nəticələri əks olunub. Xeyr. Deməli, burada doğru fikir müəllimlər C variantıdır. Qiymətləndirmənin məqsədləri, e, məqsədlərindən biri müəllimin təhsil fəaliyyətini müəyyənləşdirməsinə şərait yaratmasıdır. Bəli, qiymətləndirmənin əsas məqsədlərindən biri də odur ki, müəllim təhsil fəaliyyətini e, deməli müəyyənləşdirsin. Doğru cavab C variantı. 20-ci suala baxırıq. Hansı fikir yanlışdır? Aha. Məzmun standartları 2 hissədən ibarət olur. Bilik və fəaliyyət Doğrudur. Bəli, məzmun standartı bilik və fəaliyyətdən ibarət olur. Gündəlik planlaşmada təhsil nəticəsi əsas standarta görə müəyyənləşdirilir. Deməli, xeyr, gündəlik planlaşdırmada təhsil nəticəsi, yadınızda saxlayın, gündəlik təhsil nəticəsi alt standartdan çıxarılır alt standartdan Ə, əsas standarta görə müəyyənləşdirilir. Alt standarta görə müəyyənləşdirir. O bit dərsi də var idi. Alt standartdan təhsil nəticəsinin çıxarılması. Doğru cavab 20-də B variantı. 21-ci suala baxırıq. Fән daxili üfüqi inteqrasiya müəllimindən nəyi tələb edir? Aha. Fән daxili üfüqi inteqrasiya. Deməli fән daxili deməli iki növ var. Şaqli və üfüqi inteqrasiya. Şaqli inteqrasiya ə deməli müxtəlif sinifdən sinifədir. Mən belə demişdim ki, ş şaqlı inteqrasiya belə yadınızda saxlayın ki, yəni bir siniflə başqa bir sinif arasında eyni məzmun standartları üzrə əlaqəsidir. Amma fən daxili üfüqi inteqrasiya eyni sinifin daxilində müxtəlif məzmun xətləri arasında əlaqə əlaqədir. Doğru cavab C variantı. Eyni sinifin daxilində deyirsə bu üfüqidir, müxtəlif siniflər deyirsə bu şaqlıdır. 21-ci sualda C. 22-ci suala baxırıq. Nöqtələrin yerdə nə yazılmalıdı deyir. İntegrativ təlim nəticələri olub şagirdin bilik, bacarıq və dəyərlərinə nail olmaq ə, olmaqla səviyyəcə dəyişməsini təmin edir. Bu məzmun standartıdır, müəllimlər. Bəli, məzmun standardı integrativ təlim nəticələri olub şagirdin bilik, bacarıq, dəyərlərinə nail olmasını və səviyyəcə dəyişməsini təmin edən bu məzmun standartıdır. 23 və 24-cü suala baxırıq. Alt standartın tə, ə, məqsədlərinin dəqiq müəyyən olunması üçün etibarlı zəmin yaradır funksiyasını izah edən bəndi seçin. Aha, məqsədlərin dəqiq müəyyən olunması. Ə, deməli, bunu daha dəqiq seç, ə, seçən bənd hansıdır? B variantı deyir, müəllim təhsil fəaliyyətində alt standartda əks olunan bilik bacarığı görə bəyəndirlənməsidir. Bəli, məqsəd nədir fəaliyyət? Yəni təhsil məqsədi müəyyən olunması üçün, yəni yəni burada alt standartda əks olunan bilik bacarığı görə müəllim nəticə təhsil nəticəsi müəyyən edir. Bəli, ona görə 23-cü sualda doğru cavab olacaq B variantı. 24-cü sual Müəllim mübtəda mövzusunu keçəndə aşağı siniflərdə öyrədilən əsas nitq hissələri haqqında ə, məlumata istinad edir. Bu hansına uyğundur? Aha, bu fən daxilidir müəllimlər, amma şaquli inteqrasiyadır. Niyə? Çünki deyir ki, aşağı baxın, bir fənnin daxilindədir. Nitq hissələrini keçəndə Azərbaycan dili müəllimidir, nitq hissələri mövzusunu keçirir. Aşağı sinif Azərbaycan dilində də sadə formada keçilib də bu biliklər, düzdür? Müəllim sinifdən fənnin daxilindədir, amma sinifdən sinifin inteqrasiyə edir. Bax bu fənn daxilidir, şagilə inteqrasiyadır, sinifdən sinifə. B variantı. 25-ci sual. Müəllim ifadələrin həlli zamanı şagirdlərin vurma cədvəlini bilməsinə istinad edir. Aha, ə, deməli Bu nədir? Fән daxili şaquli inteqrasiyadır. Niyə? Məlim, müəllimlər, tutalım ki, 6-cı sinif riyaziyyat müəllimiyəm. Hansısa bir şagirdə hansısa bir ifadə həlli öyrədirəm və bu zaman aşağı sinifdə, 2-ci sinif riyaziyyatda vurma cədvəlinə istinad edirəm. Deməli, burada nə var? Fənnin daxilində, amma sinifdən sinifə var. Deməli, biz dedik öyrəndik bir fənnin daxilində, amma siniflər fərqli olanda şaquli, bir fənnin daxilində. Eyni sinifin daxilində olanda üfüqi. Doğru cavab 25-də B variantı. 26-cı suala baxırıq. Müəllim Qaraqoyunlar dövləti mövzusunu keçir və bu zaman dövlətin tarixi şəxsiyyətləri haqqında məlumat verir. Aha, burada müəllim nəyinidir? Bu fən daxilidir, amma fəqiqin inteqrasiyadır. Eyni sinifin daxilində, məsələn, mən Qaraqoyunlar dövləti mövzusunu keçmişəm və həmin dövlətin o tarixi şəxsiyyətləri də başqa bir dərstir bir sinifin daxilindədir, amma başqa bir dərslədir. Deməli, bu fən daxilidir, müəllimlər, amma üfüqi inteqrasiyadır. Yəni bir fənnin daxilindədir, eyni sinifin də daxilində mövzular, yəni məzmun xətləri fərqlidir. Doğru cavab 26-da C variantı. Aha, deməli 27-ci suala baxırıq. Mətnlə bağlı sualların çoxunu səhv yazmırsan. Gərək imtahandan əvvəl mətnlə bağlı çoxlu tapşırıq işləyərdin. Aha. Rəyə bağlı e, yanlış e, fikri seçin. Bu e, müəllimlər keçmişə yönəlik rəyidir, düzdür. Şagirdin görəcəyi işi e, əks etdirir, idrak fəaliyyətinə yönəlik rəyidir, şagirdin səhfini müəyyənləşdirir, amma ə b variantı yanlışdır. Gələcəyə yönəlik rəy deyil axı bu, keçmişə yönəlikdir. Gərək diqqətlə işləyərdin. Köhnə zamanda qaldı bu. Ona görə burada yanlış fikir b variantıdır. Gələcəyə yox, keçmişə yönəlikdir.